Mən bir faktı qeyd eləmək istəyirəm, burada universitet rəhbərliyinin olmamağından istifadə edərək. Təbii ki, universitet rəhbərliyinə Elçin müəllimin gəlməyi elə bir dövrə təsadüf elədi ki, Sərhəddin müəllim həyatda çox şeyə layiq olduğu halda bu proseslər biraz bir-birini tamamlamırdı. Və Elçin müəllim deyir ki, siz mənim ilk müəllimim olmuşsunuz. Bu sözü işləndə Sərhəddin müəllim biraz kövrəlir, amma kövrələməyində necə deyilə haqqı da var. Bu, böyük sözdür. Elçin müəllimin rəhbərliyə gəlindən sonra Sərhəddin müəllimə və universitetə necə deyilə ömrünü həssləmiş insanlara xüsusi diqqət, xüsusi qayğı bir özünə məxsus tərzdə ortaya çıxdı və mən bu imkandan istifadə edib bu rəhbərliyə təşəkkür eləmək istəyirəm. Mən əsası Sərhəddin müəllim məndən narazıdır, haqqı da var. Onun tələblərinə çatdırmaq olmur. Bugünkü qoyduğu tələblərə çatdırmaq olmur. Ancaq mən çalışıram Sərhəddin müəllimin yanında olum və bacardıqca ondan məktəbindən çox bəhrələnir. Necə ki, burada bəhrələnənlər var.